Anamanın təmizləmə qrupunun bölmə rəhbəri 4 iyul 1983-cü il təvəllüdlü Mirzəyev Elməddin Tofiqoğlu işğaldan azad olunmuş Ağdam rayonu ərazisində minaya düşüb. Onun sol ayağı topuq nahiyəsindən travmatik amputasiya olunub və çoxsaylı qəlpə yarası alıb. Qeyd edək ki, Anamanın məlumatına görə işğaldan azad olunmuş ərazilərin minalardan tam təmizlənməsi üçün müddət 3-5 il arası təşkil edir.